Baxın, hal-hazırda həkim tapa bilmirik. Burada bir qardaş var, yazır ki, müalicədən imtina elədi. Halbuki heç bir həkim yoxdur hal-hazırda. Demək olar ki, hər gün səhiyyə sahəsində baş verən xoşa gəlməz bir xəbər alırıq. Səhiyyə sistemində olan narazılıqlar, özbaşınalıq və korrupsiya halları günü-gündən çoxalmaqda davam edir. Bu dəfəki sujetimiz isə Lənkəran Dövlət Xəstəxanasında baş verən özbaşınalıqdandır. Bir neçə gün bundan öncə kanalımıza müraciət edən Namiq Lələyev övladının ayağının sındığını, uşağı xəstəxanaya aparmasına baxmayaraq orada övladına yardım edəcək birini tapmadığını və yalnız bir saat keçəndən sonra uşağına yardım göstərdiyini bildirmişdi. Yenidən kanalımıza müraciət edən vətəndaş bildirir ki, xəstəxanada övladına yaxşı xidmət göstərilmir. Şikayətçinin iddiasına görə onun narahatlığını və etirazını görən, özünü həkim kimi qələmə verən şəxs öz başına Namiq Lələyevin övladının müalicəsindən imtina etdiyi haqda sənəd hazırlayır. Baxın, hal-hazırda həkim tapa bilmirik. Burada bir qardaş var, yazır ki, müalicədən imtina elədi. Halbuki heç bir həkim yoxdur hal-hazırda. Həkimini qoymur tərəz, dediniz səhvəsə. O həkim, həkimin adı nə idi? Yaxşı, həkimin adı nə idi? Nə deyərdiniz həkimin adı? Gəray. Gəray, həkimdir də o, ha? Həkimdir, gəl. Hə, bilmirdi necə bağlasın, necə bağlamasın. İndi onu hal-hazırda göstərəcəm sizə necə bağlayıb. Napravlenia yazır Bakıya. Amma düzgün yazmır. Həkim yoxdur. Yazır ki, imtina elədi. Evdən daş gətizdiriblər bizə. Küçədən yığmışam, bax. Daş gətizdirib astırıblar mənə. Uşaq dünəndən bax beləmsi bağlanıb qalıb belə. O dünən saat 7-dən elə belə ağlayır. Bir nəfər buna tibbi yardım eləmir. Həkim də hala dünən saat 7-dən buradayıq. İndiyə kimi hələm saat 8-dir. Deyir, saat 9-dan sonra həkim gələcək. Baxın, sadəcə bir ip bağlayıb, söhbət. Məsələ ilə bağlı kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.